Neftçinin veteran futbolçusu Mübariz Zeynalovun 78 illiyinə həsr olunmuş turnir keçirilib. Tədbir Azərbaycan Respublikasının dövlət himni ilə başlayıb. Daha sonra 3-cü və 1-ci yer uğrunda oyunlar keçirilib. Neftçi Futbol Məktəbinin 2010-2011-ci il təvəllüdlü futbolçulardan ibarət komandası 3-cü yer uğrunda mübarizədə Liman kollektivinə 2-0 hesabı ilə qalib gələrək bürünc medala yiyələnib. Final qarşılaşmasında Amasya kollektivi Modern Futbol Klubuna qalib gələrək turnirin qalibi olub. Mükafatçılara medalları Səməd Qurbanov, Kazbek Tuayev, Asim Xudiyev, Vladislav Qədirov, Böyüyağı Ağayev, Asif Əliyev, Maşallı Əhmədov və digər veteran futbolçular, həmçinin Mübariz Zeynalovun oğlu Emin Zeynalov və yoldaşı Neftçi Futbol Akademiyasının həkimi Qız xanım Zeynalova təqdim ediblər. Neftçi Futbol Məktəbinin məşqçisi Kamran Quluzadə və komandanın kapitanı İbrahim Nəzərəliyev oyunla bağlı fikirlərini bildiriblər. Başdan Nicat müəllim olmaqla bütün müəllimlərin heyətini təşəkkürümü bildirirəm. Oyun çox gözəl idi. İnşallah inanırıq ki, gələn ay turnir olanda inşallah birinci yeri tutmağa hazır olarıq. Mən ona inanıram. Sonda Qız xanım Zeynalova turnirin əhəmiyyəti haqqında Neftçi TV-yə danışıb. Biz siz belə şeylər bizim özümüzə o boyda yox, ancaq gələcək gənc nəslə çox yaxşıdır. Veteran futbolçular haqqında məlumatlar vermək, onları tanıtmaq, belə yığıncaqları keçirdim, yarışlar keçirdim, onları yaddaşlarda saxlamaq, uşaqlara stimul verici bir mənə gəlir ki, metoddur. Bundan dəfələrlə tez-tez istifadə eləmək lazımdır. Yəni, bu bizim gənc nəsil üçün çox dəyərli bir şey olar. Yəni, onların gələcəyi üçün, gələcəklərini qurmaq üçün çox yaxşı olar. Avtobioqrafiyalarını öyrətmək, onların keçdiyi idman yolunu onlara andırmaq. Yaxşı olardı ki, futbola başlayanda uşaqlara, onlara əlifbanı necə öyrədirlər? Futbolun əlifbası var, oradan başlamaq. Yəni, bizim tarixi tək Mübariz Zeynalı deyir ki, tariximizdə, futbol tarixində o qədər gözəl idmançılarımız, futbolçularımız olub ki, onlar haqqında qısa-qısa məlumatlar verib, onların yaddaşlarını həqq eləmək lazımdır. Onlar da həmin o tempdə qabağa getməyə, simullaşmağa mənə elə gəlir ki, çox gözəl olardı.